iş kurmak istəyirəm. Dağ kimi dalındayım sən. Nə istəsən mən sənin üçün dəşəyəyim. Nə danışsan mən inanmıram gözlərimə. Pul tap da mənə. Pul hardan tapaq, hardan tapaq? Əzizim, məsələ pulda deyil. Sən də qızınla bəlli yadın, bəkən əridə. Biz bu pulu nə eləyək, necə xərcləyək? Biz kino çəkməliyik. Nə qədər pulunuz var? Nə qədər lazımdır? 50 min. 50 min manat. Eşk hekayəsi. Mən deyəsən aşıq olmuşum. Sevgi. Edirik qurban. Göz yaşlar. Arzular. Na pul, pul nədir ki? Pul boş şeydir. Pul boş şeydir. Pul sənin eşşəyin. Bazar günü saat 20-də Xəzərdə.